Ama bu aziz günde de gangaracılığı oldu. Memurlarımız haradadı? Ah, biz hamımız gözlüyürdük bunu. O asleve ki milyonlarla hükümet ona maliye vesayet ayırır. Memurlar çıkıp hemen tongaldan yandırıp mütlak gösteriş olmalıydı. Demeliydiler ki sen git falan yere. Yüz binlerle adama pis təsir eder. Salam aziz həmvətənlər. Noruz bayramınızı təbrik edirəm. Ruzi, bərəkət arzulayıram hər bir evə. İnanın bu Noruz bayramını milyonlarla, 10 milyonlarla Azərbaycanlı gözləyirdi. Ürəyi əsəsə, həyəcanla ki, nəhayət ki, biz bu bayramı Qarabağda, Şuşada qeyd edəcəyik. Amma bu əziz gündə də qanqaraçılığı oldu. Təsəvvür edin. ASTV ölkə başçısının təbrikini Şuşadan, Cıdır düzündən yayımladı. O ASTV ki, milyonlarla hökumət ona maliyyə vəsait ayırır. Bütün texniki vəsaitləri var. Hər bir imkan yaradılıb. Amma demək, təbrik elə bil ki, montaj olunmuş video şok kimi təqdim olundu. Bu qədər əlində drone var sənin. Sən bu kameralı dronları qalxızmalıydın, bütün Şuşanın üstündən, meşələrdən keçərək yuxarıdan gəlib ölkə batısını göstərməliydi. Ocağın da özün elə bir dekorasiya. Yəni ki, bu sözün doğrusu mənə və heç şübhə eləmirəm ki, yüz minlərlə adama pis təsir elədi. Ondan başqa, bu qədər rayonlar azad eləmişik, kətlər, şəhərlər azad eləmişik. Məmurlarımız haradadır? Gərək elə Şuşada bəli, ölkə başçısı təbrik elədi. Ağdamda, Laçında, Kəlbəcərdə, Zəngilanda və digər azad olunmuş şəhərlərdə, kəndlərdə bu məmurlar çıxıb həmən tonqaldan yandırıb təbrik edə bilməzdilər. Mütləq göstəriş olmalıydı. Deməliydilər ki, sən get falan yerə. Hamı gözləyirdi. Hamı gözləyirdi ki, o torpaqlarda azad olunmuş Azərbaycan torpaqlarında, əziz torpaqlarımızda, yurtlarımızda ocaq qalanacaq və biz Novruz bayramını qeyd eləyəcəyik. İndi o hələ ki, oraya gedə bilmirik. Bunu özgə bir mövzudur və ağrılı bir mövzudur. Amma məmurların bu cür özünə aparması, yəni ki, nə olur olsun, mənə deməyiblərsə, mən getmirəm. Sözün doğrusu, bu bizim Noruz bayramımıza, bahar bayramımıza kölgə salan hadisələrdir. Çox istərdik ki, belə bir şey olmasın. Xahiş edirəm, Vətən televiziyasına, Vətən TV-yə abunə olun. Abunə olun ki, daha çox insan bunları görsünlər. Çox sağ olun.